Devam edelim ki Azerbaycan'da turizmin inkişafını sürətləndirmək ve ülkemizin turizm imkanlarının xaricdə tanıdılması məqsədilə bir sıra adımlar atılır. Dövlət Turizm Agentliyinin xarici ölkələrdə nümayəndəliklərinin açılması da eyni məqsədə xidmət edir. Daha ətraflı sıradakı sujetimizdə. Azərbaycana turist axınını artırmaq məqsədilə Dövlət Turizm Agentliyi Türkiyə və Rusiyada yeni nümayəndəliklər açacaq. Nümayəndəliklərin bu ölkələrdə açılması isə təsadüfü deyil. Belə ki, ötən ilin statistik rəqəmlərinə görə ölkəmizə gələn 2 milyon 100 minə yaxın turistin təxminən yarısı Türkiyə və Rusiya vətəndaşlarıdır. İl ərzində Rusiyadan 625, Türkiyədən isə 378 mindən çox turist ölkəmizə səfər edib. Əvvəlki illə müqayisədə Rusiyadan səfər edənlərin sayında 40, Türkiyədən səfər edənlərin sayında isə 21%-dən çox artım qeydə alınıb. Bu bazarlar bizim için prioritet bazarlardır ve bu bazarlarda təbliğat işlerinin, tanıtım işlerinin qurulması, əlaqələrin genişlendirilmesi bizim için vacib bir alətdir. Buna göre biz karar vermişik ki, Rusiya ve Türkiye'de nümayəndəliklər açılsın. Tender elan etmişik ki, Çin'de, Hindistan'da, yaxın şərq ölkələrinin bəzilərində nümayəndəlik xidmətlərini elde edək ki, orada tərəfdaş şirkətlər Azərbaycanın turizminin tanıtımı ilə məşğul olsunlar. Hazırda agentliyin yeganə fəaliyyətdə olan nümayəndəliyi İsraildədir. Turizm nümayəndəlikləri fəaliyyətdə olduğu ölkələrdə bir sıra funksiyalar yerinə yetirirlər. Əsas deməli funksiyalar ondan ibarət olacaq ki, tanıtım, təbliğat, marketing işlərinin aparılması, bizneslə biznesin arasında, yəni B2B səviyyəsində əlaqələrin genişləndirilməsi, dövlət və biznes arasında əlaqələrin qurulması və genişləndirilməsi. Qeyd edək ki, nümayəndəliklərin ölkə turizminin inkişafı ilə yanaşı fəaliyyət göstərdikləri ölkə ilə Azərbaycan arasında əlaqələrin möhkəmlənməsində rol oynayacağı da gözlənilir. Salatın Pirmuradova, Elvin Qəhrəmanov, Əntiqə Fərəcova, İqtisadiyyat xəbərləri.